Gedişinle mənə əzab verirsən, dur aynaya bax, öz ümmət edirsən. Gecədə düşəndə oturub pəncərə qarşısında, şaşırmə baxaraq gözündən yaş dözürsən. Mən sənə demədim gedirsənsə get. Mən sənə demədim gedirsənsə get. Özün seçdin bu yolu, belə davam et. Işıqlı dünyanı zülmətə döndərdim. Üzündəki təbəssümü beləcə nə itirdim. Fikirləşdim ki, bəlkəm xoşbəxt olarıq. Xoşbəxtlik meyvəsindən biz də dadarıq. Qaranlıq aləmindən çıxıb, ışıqlı dünyaya qədəm qoyaq. Həyat elə gözəldi, yaşamağa dəyərdi. Bir ömürlük deyil, bir anlıq da yetərdi. Yuxumda da görsəydim, yuxumda da görsəydim, o da bəs edərdi mənə. Əllərindən tutaraq gözlərimə səpərdim. Əllərindən tutaraq gözlərimə səpərdim.